Salam uşaqlar, bugünkü mövzumuz tənliyin ekvivalent tənliyə gətirməklə həlli. Səhifə 38-39-40. Başlayaq dərsimizə. Uşaqlar, bu mövzunu izah edəndə əsasən nümunələr üzərindən izah edəcəm ki, hansı formada təyin olunur. Məsələn, birinci nümunədən başlayaq. Çünki tənlik üzərindən izah edəcəm daha yaxşı olacaq. Verilib 2x bərabərdir x plus 3. Elə burada ifadəni yazıram. Deyir ki, tənliyi həll elə. Uşaqlar, tənliyi necə həll edirik? Birinci, yadınızda saxlayın. Tənliyi həll edəndə dəyişənlər bir tərəfə yığılır. Sabit ədədlər isə bir tərəfə keçiririk. Yəni, dəyişənlər eyni tərəfdə olmalıdır, ya sağ tərəfdə, sol tərəfdə fərqi yoxdur. Sabit ədədlər də eyni tərəfdə. Deyirəm, aha, baxıram, dəyişənin bir hissəsi buradadır, bir hissəsi buradadır. Deməli, mən bunu keçirtməliyəm bu tərəfə. Və uşaqlar, keçirdərkən də yadınızda saxlayın, bərabərliyin bir tərəfindən digər tərəfinə keçəndə toplananımız işarəsini əksinə dəyişir. Hətta qayda dəftərinizə yazın. Toplananı bərabərliyin bir tərəfindən digər tərəfinə keçirdikdə sağdan sola, soldan sağa fərqi yoxdur. İşarə əksinə dəyişir. Mənfidirsə müsbət olur, müsbətdirsə mənfi olur. Yəni necə? Bax, deyirəm ki, bu x burada tək qalıb. Burada x var da yenə də. Keçirdirəm bu tərəfə. Bərabərliyin soluna. Yazıram 2x olduğu yerdədir, soldadır. Yenə də solda qaldı. X bərabərliyin, bax bərabərliyə nəzərə. Bərabərliyin sağındadır, keçir soluna. Deməli, plusdursa olur minus x. İşarə əksinə dəyişir. Bərabərdir. 3 sağdadır, sağdadır qaldı deyə işarəsini dəyişmirəm. Bax, nəyin işarəsini dəyişirəm? Bir daha deyirəm. Nə vaxt işarəni əksinə dəyişirik? Sizin algebranız mənfi ədəddə keçmişik, müsbət ədəddə keçmişik, tam ədədlərin bütün formasını keçmişik, mənfi də keçmişik. Ona görə problem yaşamayacaqsınız. Bax, burada da x keçirdim bu tərəfə. Bax, bərabərliyə nəzərən, bax, buna nəzərən keçirdəndə işarəsini əksinə dəyişdim, çıxla yazdım. Amma bu üçümüz sağdadır, bax, bərabərliyin sağındadır, sağında da qaldı, işarəsinə dəymədi. Keçirəm ardına 2x çıxılsın x, elədir bir dənə x. Bərabərdir 3. X bərabərdir 3 olduqda ödəyir. Aydındır uşaqlar. Bu formada təyin edirik. Bir dənə nümunə üzərindən baxın. Baxın görün, burada yenə də toplamaya aid bir nümunə verilirmi? Yox. Buradan gəlin elə misalların içindən yazıram. Bax, 3-ün birinci bəndini yazıram. X çıxılsın 8. X çıxılsın mənfi 8. Bərabərdir 2. Bu verilib. Birinci mərtəzəni açıram. X mənfi nə elədir? Müsbət plus 8 bərabərdir 2. Bura kimi problem yoxdur uşaqlar. Bax, siz x-i tək saxlamalısınız. X-in yanında sabitin nə işi var? Keçsin sağa, sabitin yanına. Deməli, 8 buradan keçməlidir bu birisi tərəfə. Yəni, soldan keçməlidir sağa tərəf. Bərabərliyin sağına. Bax, bərabərliyin sağına keçməlidir. X olduğu kimi solda qaldı. Bərabərdir. Bərabərliyi ucayıb. Bu keçirdi ya. Burada başqa bir ədəd qalmayıb. Bərabərdir. 2 olduğu yerdədir. Sağdadır, sağdadır. Bu keçdi, işarəsini dəyişdi. Çıxla yazdım 8. Bunu yazdıq. Yazandan sonra x bərabərdir. 2 çıx 8. Bir müsbət, bir mənfidir. Böyüdən kiçik çıxıram. 6, böyün işarəsi mənfidir deyə mənfi 6. Toplananlardan bir daha qaydan deyirəm. Birini və yaxud da ki, hər hansısa birini, hamısını da keçirdə bilərsiniz, problem yoxdur. Bərabərliyin bir tərəfindən digər tərəfinə keçirəndə işarəsini əksinə dəyişirik. Yaddan çıxmasın. Bu formada təyin olunur. İndi keçək başqa nümunələr üzərindən baxaq. İkinci qaydamız bərabərliyin hər iki tərəfini sıfırdan fərqli eyni bir ədədə vurduqda və yaxud da böldükdə bərabərlik dəyişmir.
Qayda dəftərinizə yazın. Bərabərliyin hər iki tərəfini sıfırdan fərqli, eyni bir ədədə vurduqda və yaxud da böldükdə bərabərlik dəyişmir. Aha, baxaq. Bərabərliyin qiyməti dəyişmir. Yəni nə demək istəyirəm? Verilib bizdə 2 vurulsun. Belə bir ifadə verilmişdir. X, 2x bərabərdir. Sadə bir tənlikdən var. Deyək. 2 vurulsun ya da x plus 3 bərabərdir 8-ə. Vur verilibsə hər iki tərəf. Bu formada verilib. Vur verilibsə hər iki tərəfi bölməliyəm 2-yə, düzdürmü uşaqlar? Bax, vurdursa hər iki tərəfi bölürəm. Bu tərəfi də bölürəm 2-yə, bu birisi tərəfi də bölürəm 2-yə. Yazıram, 2'lər getdi bir-birindən, qaldı x plus 3 bərabərdir. 8 böləndə 2 elədi 4. İfadəmiz bu formada. İndi keçirtməliyəm x-in, bax, yanında plus 3 var. Bunu keçirdirəm sağ tərəfə. Yazıram, x bərabərdir. 4 olduğu kimi sağdadır, sağda da qalıb dəyişmirəm. Bu plus 3'dür, keçəndə olur çıx 3. Buradan da alın, x bərabərdir. 4 çıxılsın 3 eləyəcək 1. X-in hansı qiymətində ödəyəcək? 1 qiymətində ödəyəcək. Tənliyin yerinə, tənliyin həllini yerinə qoyub yoxlayın uşaqlar özünüz. 2 vurulsun. 1 plus 3 elədir 4. 4'ü vuranda 2, 8. Həqiqətən də doğru bərabərliyi alınır. Keçək indi kitabdakı nümunələr üzərindən başlayaq. Daha da dərindən öyrənməyə. İzahımı verə-verə işləyəcəm. 3-cü suala baxırıq. 3-də bizə nə deyir? 3-cünün 1-ci bəndini işlədim uşaqlar. 2-ci bəndinə baxıram. Mənfi 2 çıxılsın x bərabərdir 1. Düzdürmü? Belə verilib. İndi uşaqlar, bax, burada nə var? Mənfi 2. Düzdürmü? Sabit. Sabit keçsin sağa, sabitin yanına. Bax, bu soldadır. İşarə ilə bir yerdə ədəd saxlayın. Bu soldadır, bərabərliyin solunda. Solda da qaldı, işarə ilə bir yerdə qaldı. Bərabərdir 1. Bu bizə keçdi, plus 2 işarəçisinə dəyişdi. Yazdım, mənfi x bərabərdir 3-ə. Bura kimi problem yoxdur. Deməli, bu nədir? Mənfi nə deməkdir? Mənfi 1, düzdürmü? Mənfi x, mənə x lazımdır, mənfini eləyirəm. Deməli, hər tərəfi mənfiyə vurmalıyam. Və yaxud da bölməliyəm deyim. X mənfiyə vuranda. Mənfi vurulsun mənfi. Elədir, müsbət x bərabərdir. Mənfi vurulsun müsbət 3. Elədir, mənfi 3. X-in hansı qiymətində ödəyəcək? Mənfi 3 qiymətində ödəyəcək. Bir dənə də tənliyə baxaq. Verilib bizə. X plus mənfi 3 bərabərdir 9. Birinci mötəzəni aç. X müsbət vur mənfi. Mənfi 3 bərabərdir 9. Bax, soldadır. Keçsək sağa. X bərabərdir. Bərabərliyin sonundadır. Sonunda da saxlamışım. İşarəni ömründə dəyişmirsiniz. 9 sağdadır. Bərabərliyin sağındadır. Sağında da qalıb. Dəyişmirsiniz. Hə, bu keçir bura. Mənfi 3 də oldu plus 3. X bərabərdir 9 plus 3 elədi 12. X-in hansı qiymətində ödəyəcək? 12 qiymətində ödəyəcək. Uşaqlar, baxın, biraz çətin gələ bilər. Diqqətlə qulaq açın, tələsməyin. Heç ara tələsmirəm mənim özümdə. Diqqətlə qulaq açın və bu yolla tətbiq eləsəz, misalların hamısını, tənliklərin hamısını mütləq şəkildə göz yumulub cavabını tapacaqsınız. O özü yoxdur. Yəni, biraz bu yolu öyrənsiniz, əliniz öyrəşsə, qabağınızda tənlik qalmayacaq. Çünki, məsələn, siz indi bu günə kimi öyrənmişsiniz, azalanı tapmaq üçün nə ayırırsınız, azalanı tapmaq üçün nə ayırırsınız, nə edirsən qaydana? Çıxılanı tapmaq üçün nə ayırırsınız, ibtidai sinifdə onu keçmişsiniz. Keçmişsiniz, bilirsiniz, lap yaxşı, xeyrinizədir. Böləni tapmaq üçün, bölünəni tapmaq üçün xeyrinizədir, ziyanınıza deyil. Amma uşaqlar, siz ibtidai sinifdə mənfinin nə olduğunu bilmirdiniz. Müsbətin nə olduğunu, müsbət deyilən bir şey anlayışı düzdür, müsbət edilən natural adlar keçmişsə o heç. Burası müsbət adı altında bilmirdiniz.
Bundan sonra mı rahat formada bərabərliyin bir tərəfinə o üzünə, o üstündən bu üzünə toplananlar keçirdəndə bildim ki, işarə əksinə dəyişməlidir. Başqa bir qayda yoxdur. Keçirəm. İndi toplamaya aid işlədim. Toplananlar olan formasında işlədim. Keçirəm ardına. Verilib bizə. Mənfi 12 x bərabərdir 36. Uşaqlar, bax, arasında vır böldürsə. Bunların arasında hansı işarə var? Vır. Bax, vırdırsa hər iki tərəfi. Bax, mən toplananlarda demişəm işarə dəyişir. Vırda böldə işarə dəyişmir. Vırda hər iki tərəfi böl. Bu tərəfi də bölürəm mənfi 12-yə avtomatik. Bu tərəfi də bölürəm mənfi 12-yə. Qaydanı demişdik, bərabərliyin hər iki tərəfini. Sıfırdan fərqli, eyni bir ədədə böldükdə və yaxud da vurduqda bərabərliyin həlli dəyişmir. Aha, mənfi 12-yə böldüm. X tək qaldı. Mənə də bu lazım idi. 36 bölünsün 12 elədi 3. Müsbət bölünsün mənfi elədi mənfi 3. X-in hansı qiymətində ödədi? Mənfi 3 qiymətində ödədi. Başqa bir tənliyi yazıram. Mənfi X bölünsün mənfi 4 bərabərdir mənfi 9-a. Bax, bölmənin nəyinə işləyim bilirsiniz? Kəsr xəttinə çevir. Kəsri keçmirsən. Bax, mənfi X böl mənfi 4. Belə yazsam problem yoxdur. Mənfi mənfi 7 mi? Mənfi böl mənfi. Bir-birini apardı deyə bilərəm. Problem yoxdur bura kimi. Bərabərdir mənfi 9. Keçirəm ardına. Hər iki tərəfi 4-ə bölmüşəm. Burada 4-ə bölmüşəmsə, hər iki tərəfi 4-ə vurmalıyam. Çünki uşaqlar 4-ə vursam bunlar gedə bilər. Başqa bir şərt daxilində getməz. Və yaxud da uşaqlar bu bərabərliyin burasındadırsa, böldürsə, məxrəcindədirsə, bu üzə vır kimi yuxarı qalxır da deyə bilərəm. Keçirik. İndi böldürsə, hər iki tərəfi vuracam 4-ə. X bərabərdir qaldı. Mənfi 9 vurulsun 4. X bərabərdir mənfi 36. X-in hansı qiymətində ödədi? Mənfi 36 qiymətində ödədi. Keçirik ardına. Verilib. 3x plus 11 bərabərdir 5. Birinci toplananı yoxa çıxart. Burada plusdursa bu üzə keçəndə nə olacaq? Minus. Aysə olur. 3x bərabərdir 5. Bax, bura kimi. Soldadır, soldadır, sağdadır, sağdadır bərabərliyin. Problem yoxdur. Bu bir dənə keçir, çıx 11 kimi keçdi. 3x bərabərdir. 5-dən çıxanda 11 elədi mənfi 6. Vırdırsa hər iki tərəfi bölürəm 3-ə. 3-ə böləndə x qaldı. Mənfi 6 bölünsün 3. X bərabərdir mənfi 2. X-in hansı qiymətində ödəyəcək? Mənfi 2 qiymətində ödəyəcək. Keçək növbəti suallara. Növbəti tənliklərə. Verib bizə 5x bərabərdir. 5x üzərinə gəlsin mənfi 2 bərabərdir mənfi 7. Mörtəzəni aç. Mörtəzə sən lazım deyil. Müsbət mənfi. Mənfi. Yaz çıx 2. Çıx. Bir də tənliyi yazmadım. Burada çıx 2-dirsə bu üzə necə keçsək? Plus 2. Bax, sil. Plus 2. Sağa tulladım. Qurtardı. Başqa heç nəyi dəyişmədim. Aydındır uşaqlar. 5x bərabərdir. Mənfi 7 plus 2 nə eləyir uşaqlar? Mənfi 5. Vırdırsa hər iki tərəfi 5-ə böləcəm. Onda x tək qaldı. X bərabərdir. Mənfi 5 bölünsün 5. 5-i 5-ə böləndə 1. X bərabərdir mənfi 1. X-in hansı qiymətində ödəyəcək? Mənfi 1 qiymətində ödəyəcək. Bir dənə də suala baxıram. Hətta ikisinə də baxacam uşaqlar. 2 dənəsini sizə saxlayacağam. 2 dənəsini sizə saxlayacağam ki, özünüz tətbiq etmək üçün. Verilib. 7 çıxılsın 3x bərabərdir 13. Düzdürmü?
Birinci nəyə yoxa çıxardıq? 7 sabiti. Bax, bərabərliyin solundadır bu. Solunda da qalır. İşarə ilə qalır. Qabağında çıxdırsa çıxla qalır. Problem yoxdur. Bərabərdir. 13 sağdadır, sağda qalır. Bu 7 fırlandı gəldi bura. Çıx 7 kimi. Bax, bir sözlə belə də bu sən başa düşməyən belə eləsin. Hə 7 bura keçmək üçün sən bunun işarəsində nə işin var? 7 bura keçmək üçün silib çıx 7 müsbət idi, mənfi formasında yazdım. Əla uşaqlar, plomastırımda qalmayıb. Növbəti dərs yaxşı plomastır alarıq. Bax, bir də deyim. Bax, sənin bunun işarəsi ilə heç bir işin yoxdur. Sil, sən sağa bir dənə 7 ilə də problemin. 7-ni keçirtmək istəyir. Sil, işarəsini dəyiş, keçirt. Başqa bir şey demirəm mən sənə. Toplananı, bərabərliyin bir tərəfindən digər tərəfinə keçirdəndə işarəsini dəyişə bilərsən. Yoxsa soldadır, solda qalıb. Sənin işarəni dəyişməyə ixtiyarın yoxdur. Oturub azalan çıxılanda fikirləşməyin. Aha. Yazdım. Mənfi 3x bərabərdir. 13-dən 7-ni çıxanda neçə edir? 6. Hər tərəfi mənfi 3-ə vurdu bölməliyəm. Buranı da bölünən mənfi 3-ə, buranı da bölünən mənfi 3-ə. Qaldı x tək istədiyim şey. 6 bölü 3 elədi 2. İşarə bir yerdə mənfi 2. Keçdim ardına. Birini də işləyəcəm demişdim. Düzdürmü? Əla. Hətta uşaqlar sizə bir şey deyim. Həqiqətən də çox zəif bir şagirdim var idi. Yəni toplamada da, hətta çıxmada da, vurmada da çətinlik çəkən bir şagird idi sinifimdə. Bu yolu öyrədəndən sonra, yəni tənliyin işlənməsində, azalan çıxılanın da nə olduğunu bilmirdi düzəməlini hesablayanda. Olur da uşaqdır. Götürümü zəif idi biraz. Bu yolu öyrədəndən sonra tənliyi, qəşəng böyük tənliklərdə sərbəst formada işlədi. Yəni bir dənə keçirtdün dəyiş işarəni, keçirtdün dəyiş işarəni, başqa bir şey deyil. Vurmada hər tərəfi böl, bölmədə hər tərəfi vur. Başqa bir qayda var? Üstdən qayda. İndi bax, mənfi 3-ü sil, plus 3 yaz, qurtar. Bununla işarəsində işin yoxdur. Gəl aşağıdan qəşəng sərbəst yazım. İndi bir dəfə də yazım. Sənin üçün. Mənfi 2x. Soldadır, solda qaldı. 19. Bu soldan keçdi sağa plus 3. Mənfi 2x bərabərdir. 19-un üzərinə 3 yəndə elədi 22. Vurdu. Hər iki tərəfi bölməliyəm. X bərabərdir. 22 bölünsün mənfi 2. 22 2-yə böləndə 11, işarə də mənfi 11. Şah, qurtardı. 2 dənəsini siz özünüz. Tənliyi həll edin və cavabı yoxlayın. İnşallah cavabı ömründə yoxlamağa mənim səbrim çatmır. Cavabı siz özünüz yoxlayın. Onu işləməyəcəm. Cavabı amma siz özünüz yerinə qoyun, yoxlayın. Amma tənliyi həll edərəm. Problem yoxdur. Misal 4. Baxın, misal 4-ün suallarına. Birinci A variantından başlayıram. Ən asandından. Axırıncı əməl nədir? Vır. İfadəni vurmuşam, düzdürmü? Onda nə qayıracam? Hər iki tərəfi böləcəm. Bölü 2, bölü 2. Getdi mi? Qaldı mı x plus 7 tək? Bərabərdir 4 bölünsün 2 elədi 2. Buna qayırmalıdır, keçməlidir sağa. Onda x bərabərdir 2. Bu üzə keçdi, işarəsini dəyişdi, çıx 7. X bərabərdir 2-dən 7-ni çıxanda elədi mənfi 5. X-in hansı qiymətində ödəyir? Mənfi 5 qiymətində ödəyəcək. Növbəti bənd. 4 vurulsun. 1 çıxılsın x. Bərabərdir 12. Hər iki tərəfi böl 4-ə. Eyni tipli sualdır. 4 getdi, qaldı 1 çıxılsın x bərabərdir 12 böləndə 4-dən neçə edir? 3. Problem yoxdur burada. İndi nə qayırmalıyam?
1'i keçirməliyəm bura. Düzdür? 1'i keçirdən də. Bax, bu işarənin bir yerdə olduğu kimi. 3 də var idi onsuz da burada. Bu keçir bura -1 kimi. Görsənir hələlik yazdım. -x bərabərdir 3 çıxılsın 1 elədi 2. Onda uşaqlar, ruçkam da zəifdir. Ən yaxşısı 39'un bir hissəsini də izah edərəm. Sabah 39'un qalan hissəsini bir də 40 izah edərəm. Sabaha qalar bir hissəsi. Keçək bir dənə də bəndin yazıram. Y variantını. Y variantında bizə nə deyir? X plus 4 bölünsün 2 bərabərdir 3. Bölünsün 2'yi necə yazırdıq? Böl 2. Böl verilib sənə ayırmalısan, vurmalısan 2'ye. Aferin. Biraz aşağıda yazım. X plus 4 bərabərdir 3 vursun 2 elədi 6. X bərabərdir. Bu keçdi sağa. 6 çıxılsın 4. X bərabərdir 2. X'in hansı qiymətində ödəyir? 2 qiymətində ödəyir. Başqa bir bəndə də baxaq. Verilib 7x plus 2 bölünsün 13 böl 12 kəsirindən yaz. Mütləq. Böl 13 bərabərdir -2. Hər tərəfi 13'e vurmalıyam. Buranı da vurdum 13'e, buranı da vurdum 13'e. Qaldı 7x plus 2 bərabərdir. -2'ni vuranda 13'e -26. 2'ni keçirdirəm bu üzə. Çıx 2 kimi gedəcək. 7x bərabərdir -26 çıx 2. 7x bərabərdir ikisi də mənfidir deyə toplanır 28 -28. Vurdusa hər tərəfi böləcəm 7'ye. O da elədi 7'ye böləndə -4. X'in hansı qiymətində ödəyəcək? -4 qiymətində ödəyəcək. Gəlin H variantını da yazım. Burada videonu saxlayaq. Növbəti dərs 5'dən başlayaraq işləyərəm uşaqlar siz üçün. H variantında nə deyir? H variantında verilib 9 çıxılsın 5x bölünsün 3 bərabərdir 13. Böl 3'ü kəsir kimi yaz. Bölünübsə hər tərəf, onda hər tərəfi vuracam 3'e. Qaldı mı 9 çıxılsın 5x bərabərdir 39 aldın mı? Bu hər tərəfdən bu keçirməliyəm bu üzə. -5x olduğu kimi qaldı. Bərabərdir 39 olduğu kimi. 9 müsbət idi, oldu -9. Bu elədir. -5x bərabərdir 39'dan çıxanda 9 elədi 30. Burada vurdursa hər tərəfi böləcəm 5'e. 30 bölünsün -5. 35'e böləndə elədi 6 və -6. X bərabərdir -6. X'in hansı qiymətində ödəyir? -6 qiymətində ödəyir uşaqlar. Bu formada təyin edirik. Aydındır uşaqlar. Aydındırsa əla. Başa düşməyən, bax bir daha qulaq assın. Əla başa düşəcək. Həqiqətən də yəni bu mövzunun izahına söz ola bilməz. Mənə elə gəlir ki. Yaxşı, sağ olun uşaqlar. Bəyənsiz, bəyənməyə, abunə olmağı və şərh yazmağı unutmayın. Sağ olun, növbəti dərsimizdə görüşərik. Sağ olun uşaqlar.